saxlanılan soydaşlarımıza növbəti dəstək kampaniyası. İrəli İctimai Birliyi 2 aydır İranda saxlanılan azərbaycanlı şairlər Fərid Hüseyn və Şəhriyar Hacızadənin azad olunmasına dəstək məqsədi ilə onlayn imza kampaniyasına start verib. 2 gün əvvəl start verilən aksiyaya artıq 1000-ə yaxın insan qoşulub. Onlar arasında xarici ölkə vətəndaşları da çoxluq təşkil edilir. Çünki biz müraciətin mətnini həm ingilis dilində, həm rus dilində paylaşmışıq və sosial şəbəkələrdə mütəmadi olaraq bu məlumatlar paylaşılır. Xarici xəbər agentliklərinə biz məlumatlar göndəririk və ümid edirik ki, həmin kampaniya, bu kampaniyaya qoşulan şəxslərin sayı yaxın günlərdə daha da artacaq. Kampaniyanın əsas məqsədi qanunsuz olaraq həbsdə saxlanılan şairlərin qeyd şərtsiz azad olunması tələbi ilə yanaşı, insan hüquqları ilə bağlı fəaliyyət göstərən yerli və beynəlxalq təşkilatları bu istiqamətdə daha fəal olmalarına çağırışdı. Avroviziya mahnı müsabiqəsi ərəfəsində biz şahid olduq bir çox hüquq müdafiəçiləri və insan hüquqları bağlı fəaliyyət göstərən təşkilatlar həddən artıq çox canfəşanlıq edirdilər, müxtəlif məsələləri qabardırdılar. Amma çox təəssüflər olsun ki, indi də məsələ hüquqları pozulan Azərbaycan vətəndaşlarından gedir. Onlar da bizim soydaşlarımızdır. Amma çox təəssüflər olsun ki, həmin istər yerli, istər beynəlxalq təşkilatların, özünü hüquq müdafiəçi adlandıran şəxslərin biz bu məsələdə fəallığını görmürük. Rauf Mərdiyev hesab eləyir ki, Azərbaycanda fəaliyyət göstərən insan hüquqları təşkilatları, hüquq müdafiəçiləri, gənclər təşkilatları həmvətənlərimizin azad olunması istiqamətində səylərini artırmalı və bu məsələdə həmrəylik nümayiş etdirməlidir.